İsveçrənin təhsil sistemi düzdür. Bugünkü günümüzdə ən yuxarıda olan təhsil sistemlərindən biridir. Nəylə düz vurğuladınız ki, özünü kəşf edən insanlar yetişdirir? Hı-hı. Bunu sistemdə necə tətbiq eləyir? Praktika ilə. Onlar nəzəriyyəni öyrədib, amma ümumiyyətlə İsveçrə təhsil sistemini araşdırsaq, görərik ki, əsas praktikaya önəm verirlər və o praktika daxilində də insanları, yəni şagirdlərə, tələbələrə özlərini kəşfə yönləndirlər və ən əsası 9-cu sinifdən, yəni bu yeniyetməlik dövrü başlayandan onları iş həyatı ilə tanış edirlər. Daha tez başlayır onların iş həyatı. Bəli, bu məcburi deyil, sadəcə praktikada onlar universitet vaxtı yox, hələ 15 yaşlarından başlayırlar bu işə, amma biz Singapur səfərində martın 17-si və 24-ün müddətində Azərbaycan Təhsil Nazirliyinin təşəbbüsü, T-Network təşkilatçılığı ilə 30-a yaxın direktorla Singapur təhsil sistemi ilə tanış olduq. Orada bizə təlimlər verdilər və iki dövlət bir özəl məktəblə tanış olduq. Və bəlkə də çox inanmayacaqlar mənə, amma inanın orada gördüklərimizin hamısını cənab prezident, nazirimiz, hamısı dünya təcrübəsini ölkəmizdə uğurla tətbiq edir. Sadəcə buradan müəllimlərimizə səslənirəm ki, o ölkəyə gətirilən innovasiyaları daha canla başla. Daha düzgün formada. Daha düzgün formada və vətəndaş məsuliyyəti ilə, vətəndaş vicdanı ilə yerinə yetirsinlər. Bir neçə dəqiqəlik saxlayaq. Reklam fasiləsi. Qonağımız Günay Məmmədovadır, filologiya üzrə fəlsəfə doktoru. Tələbə və valideyn koçu, Ustadım Tələbə Uğur Mərkəzinin təsisçisi Singapur və İsveçrə səyahətindən danışacağıq. Proqramın baş sponsoru ABB-dir. Şərtlər həmişə aşağı yuxarı eynidir deməyin, çünki artıq ABB-də illik faiz 10,9-dan maksimal kredit məbləği isə 40 min manatdır. Üstəlik zamin də yoxdur, komissiya da yoxdur. 60 aya qədər müddət var, sığorta haqqı 0%-dir. Kredit şərtlərini alt üst eləyən bu təklifdən onlayn da faydalana bilərsiniz. ABB-nin istənilən filialına yaxınlaşaraq da bu faydadan istifadə eləyə bilərsiniz. Sponsorumuz Hyundai Azərbaycandan ilkin ödənişsiz endirim kampaniyası davam etməkdədir. Yeni avtomobil almaq istəyib, ilkin ödəniş şərtlərindən şikayətlənirsinizsə, bu təklif məhz sizin üçündür. Hyundai Azərbaycan 50 min manata dək olan bütün Hyundai modellərinə ilkin ödənişsiz 59 aylıq hissəli ödəniş imkanı ilə təklif eləyir. Əsas tələb isə minimum 1500 manat rəsmi maaşın olmasıdır. Alış zamanı heç bir zamin tələb olunmur və avtomobil birbaşa müştərinin adına rəsmiləşdirilir. Ətraflı məlumat üçün www.hundai.az saytı aktivdir. Telefon nömrəsi 989. Proqramın sponsoru Paşa Travel-dır. Paşa Travel-dan Montenegro tətilini bron et, Bakıdan birbaşa uçuşla vizasız səyahət istəyirsənsə, diving, hiking və yachting imkanları olan ölkəyə getmək istəyirsənsə, həm çimərliklər, həm tarixi yerlər axtarırsansa, o zaman Montenegro-ya səyahət elə. Səyahət tarixi 6 iyun, 10 iyun, yəni bildiyiniz 4 gecə 5 gün. Cəmi 1100 manatdan başlayan qiymətlərdən səyahət paketinə aviabilet, otel, fərdi transfer və sığorta daxildir. Ətraflı 012 404 1090-a zəng eləyin, 055 212 1090-a həm zəng eləyib, həm də yaza bilərsiniz. Bu təhsil mövzusundan danışırdıq və siz hətta bir çağırış eləməyə başladınız ki, bəs düzgün istifadə eləmək lazımdır təcrübələrdən. Bəli, mən ora gedəndə deyirdim ki, mənim üçün çox fərqli olacaq, fərqli təhsil sistemi görəcəm. Mən çox belə qürurlu və sevincli anlar yaşayırdım orada o təhsil sistemini görəndə ki, ölkəmiz adına çox sevindim ki, ölkəmizdə hər şey var. Əslində. Əslində var və sadəcə bizdə onların dərs sistemində vətəndaşlıq fənləri var. Necə yəni? Bəli, bəli, konkret mövzu belədir. Şəxsiyyətin yetişdirilməsi və vətəndaşlıq dərsləri var. Onlara dünya üçün, Singapur üçün, cəmiyyət və ölkə üçün necə vicdanlı və məsuliyyətli vətəndaş olmaq olar. Və bu dərslərdə biz iştirak etmişik. Bəli. Bəli, bəli. Yeganə çatışmayan mən elə bilirəm ki, mövzu odur bizim ölkədə. O da əminəm ki, gələcək və bir gün biz başqa ölkələrə yox, başqa ölkələr bizim təhsil sistemimizdə maraqlanmağa gələcəklər. Günay xanım, maraqlı mövzudur. Orada bu dərsi necə tədris eləyir? Kimlər tədris eləyir? Adi-sadə müəllimlər tədris edir. Əsasən nədən danışırlar? Bəli. Misal üçün, adi küçəyə yaşadığınız, fəaliyyət göstərdiyiniz, yaşadığınız küçəyə zibil atmaq olmaz. Atıldığı təqdirdə kimisə görürsünüzsə, ona qarşı münasibətiniz necə olmalıdır? Evdə valideynlərə qarşı necə münasibət bəslənilməlidir? Müəllimlərə qarşı necə münasibət bəslənilməlidir? Siz təsəvvür edirsiniz, biz auditoriya daxil olmuşuq.
Çox qürurlu bir fərqli hisslər yaşadım. Bizim qarşımızda təzim etdilər, baş aydılar tələbələr. Bəli, bəli. O olunmadığı təqdirdə bu böyük bir cəzadır şagirdlər üçün ki, müəllim çox dahi böyük bir şəxsiyyətdir, sən onun qarşısında baş əyməlisən. Bəli, salamlamanı bu cür edirlər. Bəli, bəli. Və Singapur bizdən aşağı saydadır əhalisinin sayı. 6 milyon əhalisi var və bu millətin ümumiyyətlə yer altı, yer üstü sərvəti yoxdur. Və onlar bu dünyada sağ qalmağın dövlət olaraq hansısa bir yolunu tapmalıydılar, bu da təhsildir. Yeraltı sərvətləri olmadığına görə gücü veriblər təhsilə ki, biz təhsillə bu dünya gündəmində olacaq və həqiqətən də belədir. Bugün Avropanın özündən Singapura təhsilə gəlirlər, texnologiya bilirsiniz, çox güclü inkişaf edib orada və ən əsası, tələbələrə gələcək vizyonu, şagirdlərə gələcək vizyonu aşılayırlar. Deməli, 10 yaşlı uşaqda, şagirdə deyirlər ki, 50 il sonra ağaclar necə olacaq? 100 il sonra evlər hansı formada olacaq? Və bunu əmək dərsi var bizdə o məktəblərdə. O dərsdə dizayn edirlər. Və ağaclar necə olacaq deyərkən, o garden base ərazisi var, süni ağaclardan. Və biz ora gedəndə gördük ki, həqiqətən bu 1967-ci ildə yaradılıb da Singapur dövlət olaraq azadlığını qazanıb. Görürsən ki, çox qısa vaxt ərzində astronomik rəqəmlər əldə ediblər, fenomenal nəticələr əldə ediblər təhsildə, inkişafda. Bunun da kökü nəyə dayanır? Yenə təhsilə dayanır. Uşaqları gələcəyi düşünməyə vadar edirlər, tənqidi düşünürlər və o həmən təhsil sisteminin vizyonu belə idi. Düşünən məktəblər, öyrənən xalq. Yəni, məktəbdə hamı düşünməlidir. Ancaq əzbər öyrənməməli və düşünməlidir. Fikir mübadiləsi olmalıdır. Bəli, bəli, bəli. Bir baxıma. Bəli, bəli. Orada... Hər halda yaxşı nəticələrin əldə edilməsində üzr istəyirəm, Nərmin, çox üzr istəyirəm. Sözünüzdə söz edim. Bu arada ən yaxşı nəticələrin əldə edilməsinə görə onlarda sərt qaydalar da tətbiq edilir də. Bunu da... Haqlısız, çox haqlısız, çubuqda. Çubuğu bilmirəm, amma... Bəli, bəli, satışdadır. Bəli, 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 hətta orada o çubuqlar satışdadır 5 dollara. Adam döyən çubuqlar? Şagirdləri döyüb, belə deyək, tərbiyə etmək üçün. Amma bu çox qorxunc bir proses deyil. Biz orada bir dövlət məktəbində olduq. Katolik dini nəzarətində olan bir məktəb idi. Orada həm uşaqları həyata dini cəhətdən, həm də sekular, dünyavi cəhətdən hazırlayırdılar. Biz bütün müəllimlər sual verdik ki, və Singapur haqqında belə bir məlumat eşitmişik, nə dərəcədə doğrudur? Dedi, haqlısız, doğrudur. Amma elə məktəblər var, direktorlar var ki, bu sistemə qarşıdırlar. Hətta elə valideynlər var ki, biz o çubuqdan istifadə etmədikdə, bizə tənqidi yanaşırlar ki, siz nəyə görə istifadə etmirsiniz bu çubuqdan? Amma bu demək deyil ki, hansısa bir zorakılıq əlaməti olur, vəhşi bir münasibət olur. Gəlin belə deyək də, 20 il əvvəl bizim də müəllimlər, mənim yadımdadır bizim müəllimdə çubuq var idi. Xətkeş idi o, xətkeşlə barmaqlarımız üstünə vururdular. Bizdən əvvəlki dövrün uşaqlarında, bir aradası 5-6 yaş aralığımız olan insanlarda, uşaqlarda məktəbdə var idi, daha çox görünürdü. Bizdən sonra elə bir yavaş-yavaş azalmağa, ümumiyyətlə itməyə başladı. Sevindirici haldır ki, biz artıq ölkə olaraq o müasirləşmə bir tərəfə, amma təhsil sistemindəki o boşluqlarımızı da dolduruqdakı negativ hallarımızı da aradan qaldırırıq. Çünki düşünəndə, belə baxanda müəyyən o negativ və ya bilmirəm, indi doğrudur, böyük şiddətdən söhbət getmir, amma hansısa bir formada bunu şiddət adlandırmaq olar düşünürəm ki. O çubuğun qorxusu elə bəs eləyir şagirdə. Onu vurmasan belə orada düşünürlər ki. Amma qorxu ilə öyrətmək, bilmirəm, indi yenə də hər insan şəxsi yanar. Qorxu ilə öyrətmək mənə görə doğru bir metod. O direktor, Nərmin xanım, dedi ki, mən bu sistemi yığışdırmışam və onların üzərinə etdikləri səhvlərdən dolayı məsuliyyət yükləmişəm. Yəni, o direktor məktəb, bəli, bəli, sən bu səhv edirsənsə, onun məsuliyyətini, onun gətirdiyi, belə deyək, mənfi hallarında dözməlisən. O çubuq yığışdırılmışdı o məktəbdə və bu iş səfəri idi və ümumiyyətlə səyahət edənlərə bildirmək istəyərdim ki, bir ölkə, eyni anda 3-4 ölkə gəzməkdənsə, bir ölkənin 3-4 şəhərini gəzsinlər. Misal üçün, mən... Tam öyrənmək üçün, o mədəniyyəti yaxından öyrənmək üçün. Bəli, bəli, çünki bir çiçəklə bahar olmur və siz bir şəhər haqqında, bir şəhər görməklə həmin ölkə haqqında tam da informasiya əldə edə bilmirsiniz. 100%. 21 yaşımdan indiyə qədər səyahət edirik.
7 ölkə az ölkə saydı, amma 20 şəhər gəzmişik. Və hər ölkənin şəhərlərin gəzdikcə fərqli arxitekturalar görürsüz. Görürsüz ki, bir şəhərdəki memarlıq nümunələri çox fərqlidir. Və anlayırsan ki, bu orada yaşayan insanların ruhları, həyat tərzləri ilə əlaqəli bir şeydir. Və Singapurun digər üstünlüyü odur ki, fərqli mədəniyyətlər orada birgə yaşayır və hamısı bir-birinə hörmət edir. Təsəvvür edin, Hindistanlılar, xristiyanlar, Malayziyanlar, müsəlmanlar və orada Chinatown, Çin şəhəri deyilən bölgədə məçid də görə bilirsiniz, kilsə də, Çin məbədi də, hindilərin məbədlərini də və bugün təhsilimizdə çox sevinirəm ki, IB təhsil forması mövcuddur və mənim övladım o təhsil sistemi ilə təhsil alır. Orada bax bu dini və mədəni fərqliliklərə hörmət aşılanır. Bax, o, IB-in açıqlaması necədir? Beynəlxalq diploma proqramı. Bəli, beynəlxalq diploma proqramı və Singapur tam sözün əsl mənasında fərqli mədəniyyətlərin sülh içərisində yaşanmasını sübut edən bir nümunə ölkədir. Bir-birlərinə o qədər sadə və anlayışlı tərzdə münasibət bəsləyirlər ki, orada anlayırsan ki, Əsas insan anlayışıdır da. Bəli, bəli. Din qardaşları da bugün dava olmadan, müharibə etmədən, bugünkü siyasi gündəmimizi bilirsiniz. Yəni, bunlar olmadan da yaşamaq sən demə mümkün imiş. O, təmiz bir nümunədir. Sonra Singapurda Garden Bay o ərazi mütləq səyahət etsinlər. Ora yalnız yaşıllıq gözü ilə baxmasınlar. Ora tam mənasıyla texnologiyanın, Təbiətlə vəhdədidir, yəni o gözlə baxsınlar. Singapur barədə hələ ki xatırladıqlarım bu qədər, yenə sizin əlavə suallarınız olsa cavablandıraram. İsveçrə ilə bağlı. Mən elə bir müqayisə aparmağınızı xahiş edəcəkdim. Çox xahiş edərdim, bayaqki söhbətin üzərində bir fikir bildirmək istəyirdim, sadəcə o daxil ola bilmədim. Çubuq mövzusunda? Yox. Deməli, bizdə də səhv etmirəmsə, çünki mənə də yazdılar, necə Instagram. İnstagramdan baxıram. Bizdə səhv etmirəmsə, düzdür, tam eynisi olmasa da bu cəmiyyətlə, cəmiyyətə qaynayıb qarışmaq üçün o uşaqlara təhsil, insan və cəmiyyət dərsi var səhv etmirəmsə. Düzdür, bu bizim ilimizdə gəlməyib, mənim oxuduğum dövrdə olmayıb. Bizdə olub. Yox, mən oxuduğum dövrdə var idi, amma cəmiyyətdə də... Bəli, insan və cəmiyyət dərsi var idi, sadəcə orada cəmiyyətdə necə davranmaq lazımdır, elə bir paragrafa rast gəlməmişdim yəni dərsliklər hal-hazırda keçirlər uşaqlara ki, hansı ki orada da müəyyən o dizeyn, ağaçlar və s. Təbiəti yaxından, təbiətşünaslıq deyil, təbiəti və cəmiyyəti yaxından tanımaq üçün, hətta pulla bağlı da, iqtisadiyyatla bağlı da müəyyən dərslər keçirlər. Bəli, bu sevindirici haldır. Var, sadəcə yenə deyirəm, üzərində vurğulayaraq dayanıram, hər şey var, sadəcə düzgün və vicdanlı məsuliyyətli yanaşma. Budur məsələ. Məsələ budur. İsveçrədə isə böyük bir şok yaşamışdıq. 2016-cı ildə biz Zürixə daxil olanda, xəbərsiz, bəlkə də bilsəkdi bunu getməzdik, homoseksualların bayramına tam belə təsadüf etmişdi. Cinsi azlıqlı insanların bayramı. Bəli, cinsi azlıqların, bəli. Və mən orada anladım ki, əslində necə də... Dözümsüz insanıymışam fərqli mədəniyyətlərə. Amma burada olanda başqa şey düşünürsünüz. Başqa şey, yox. Hə, tamamilə doğrusuz. Nə məndə də insan az gördükcə daha dözümsüz olur. Və mən o qədər böyük bir qorxu və panika yaşayırdım ki, inanın səmiyyətmə. Yəni, onlar heç nə etmirdi. Onlar sadəcə bayramların qeyd edirdi. Mənim övladıma, mənə, şəxsi ailəmə bir təsiri yox idi. Bu demək deyil ki, mən burada nəyinsə təbliğat və bu bizim tamamilə milli dəyərlərimizə, dini dəyərlərimizə ziddir. Amma dünyadır bu. Biz bir yerdə qalmırıq və müxtəlif iş səhhətlərindən doğru, nələnsə doğru səhhət edirik və bizdə dözümlülük olmalıdır. Günay xan, mən bu mövzunun burada yekunlaşdırıram. Nöqtələnməsini xahiş edəcəm sizdən. Çünki belə daha gərginləşdirə bilərik ortamı o baxımdan xahiş edəcəm ki, bu mövzun burada
Səyahət sadəcə insanlarda dözümlüyü artırır. Təbii ki, bu, bunları deyirəm. Görürsən, yol... götürürsən, özündə götür-qoy eləməyə başlayırsan. Bəli, bəli. Yoldakı qarşılaşdığın fövqəladə hallara səni hazırlayır. Mütləq muzeylərdə olsunlar, hər getdiyi ölkələrdə. Misal üçün, Singapurda elm muzeyində olduq. Təsəvvür edin ki, həzm sisteminin necə işlədiyini elmi cəhətdən sübut edir və həzm sisteminin birbaşa beyinlə necə əlaqə olduğunu izah edir. Sürixdədir o? Singapurda. Hə, siz bəli, biraz o tərəfi müqayisə aparım. Və İsveçrədə də çox istədik biz muzeyə gedək, amma övladımız prioritet olduğu üçün onu Zürixdə zapark aparmalı oldu. Bəli. Daha sonra... Zürixdəki, bax, elə zaparkdan danışmışkən də, bu Avropada axı belə bir tendensiya var. Belə bir tendensiya da deməzdim, amma ən azından yanaşma var zaparkların qadağan olunması ilə bağlı, zooparklara uşaqları aparmayın, belə elə, yəni bununla bağlı bir... heyvan hüquqları, belə də heyvanların müdafiəsi daha doğrudur. Eynən ki, yəni heyvanlar təbiətə məxsusdur, heyvanlar zooparkda qalmamalıdır, insanlar da bu atraksiyondan istifadə eləməməlidirlər. Bizdə də zoopark var bu arada, yeri gəlmişkən. Nə ilə fərqlənir Zürixdəki zoopark bizdəki zooparkdan və insanların yanaşması necədir? Tam təbii o şərait yaradılmışdır. Yəni heyvanlar özlərini süni bir vəziyyətin içində hiss etmirdilər, bəli. Və ən əsası da orada heyvanlara qarşı uşaqların tamamilə fərqli bir münasibəti var idi. İncitmirdilər, onlara, belə deyək, qıraqda müdaxilələr etmirdilər. Zooparkda qoyulan qaydalara valideyn, uşaq hamısı bir geri riayət etməyə çalışırdılar. Amma nə qədər də deyilsə ki, zooparklara getməyin, hər bir ölkədə bu zooparklar var, akvariumlar var. Bir çoxlar da gedir. Hamı da gedir. Hamı da gedir. Bəli, bəli, bəli. İngiltərədən istəyirsiniz biraz danışaq. Mən ümumiyyətlə ingilis dili sahəsində mütəxəssis olduğum üçün qarşıma hədəf qoydum ki, necə yəni ingilis dili müəllimisən, İngiltərədə olmamısan. 2011-ci ildə bir həftəlik İngiltərədə olduq. Cambridge, Greenwich və London şəhərində olduq. Cambridge-i mütləq gəlsinlər. Yəni, Cambridge Londondan daha gözəldir. Bəli. Bilirsiniz də kollecilər şəhəridir ora və çayın hər iki tərəfi kollecilərlə əhatə olunub və qayıqda bələkçilər sizi kollecilərin tarixi orada saxlanılan bahalı əl yazmalarla tanış eləyirlər. Ki, burada filan əl yazma var. Misal üçün, Winnie Pooh cizgi filminin, əslində o cizgi film deyil, böyüklər üçün nəzərdə tutulub o. Onun ilk əl yazmasının saxlanıldığı kolleci göstərdilər bizə. O, gedib gördünüz o prosesi? Kollecilərin içində daxil olmaq olmur. Qətiyyən olmaz. Kitabxanalarına bəs icazə verilir? Kitabxanaya sadəcə oxucu kimi daxil ola bilərsiniz ki, orada bir kart açılsın, siz gedəsiniz, orada fəaliyyət göstərəsiniz. Amma Greenwich Universitetini kənardan izlədik. Onun həyəti... Hansısa universitetdə bu kinonun çəkildiyi, məşhur serialın bir hissəsinin çəkildiyi universitetə, belə deyək də, o hissəyə daxil olmaq turist kimi ancaq icazə verirlər, amma ümumilikdə tələbələrin əsasını pozmamaq çox önəmli daşıyır. Hə, bəli, bəli. Biz elə Singapurda olarkən də bizi məktəblərə ziyarətçi kimi qəbul edəndə bizə çox qəti sürətdə tapşırıldı ki, çəkiliş olmamalıdır. Bu uşaqların azad bölgəsinə müdaxilədir və dərs prosesinə müdaxilə olunmamalıdır. Və ən əsas Rəhman bəy, orada məni belə çox təəccübləndirən, bilirsiniz nə oldu? Sinifdə 5-6 nəfər müəllimik və sıfır reaksiya. Onlar dönüb heç bizə baxmırdılar. Onlar sadəcə işləri ilə məşğul idilər. Bu o deməkdir ki, müəllimlər onları iş mühitinə, dərs mühitinə o qədər köklüyüb ki, biz sanki ruh uyduq sinif içində, heç müəllimlər yox uydu. Kimsə əlavə adam var ya, yox? Yəni, ruh uyduq biz. Bu yaxşı bir şeydir, pis bir şeydir. Əlbəttə ki, işə fokus olublar. Bu distraction deyirik, deyək ki, kənara, bizdə məsələn bir sinifə, yadıma düşür öz vaxtımızdan da, elə indi də, sinifə bir əlavə adam gələndə o uşaqların tez bir zamanda konsentrasiyası pozulur və çox maraqlı gəlir, daima baxırlar orada nə söhbət gedir və s. Elə bil ki, daima bir kənara, olduğun yerdən kənara çıxmaq istəyi var, uşaqlarda bu var. Daha mı aktivlikdən irəli gəlir, yoxsa daha mı fokus olmamaqdan irəli gəlir? Sosial şəbəkə asılılığından başqa çəkinə də, o bir dəqiqəlik videolar bizim beynimizin bütün funksiyalarını dağıdır və biz bu coachingdə tələbələrə detoks etdiririk.
Çox qəşəy mövzuya toxundunuz. Singapurda heç mi tələbələr, şagirdlər telefondan istifadə eləmirlər? Telefon gətirənlər çox xüsusi bu Azərbaycan məktəblərində də var. Mən bir neçə direktorla məktəbdə o barədə söhbət etdiklərinin şahidi oldum. Xüsusi şkaflar var, qutular var, bəli, telefonları ora qoyurlar. Bu bizdə məktəbin verdiyi öz verdiyi qərardır da. Yəni yoxsa daha yüksək səviyyədə, yəni nazirlik bu qərarı verməli. Cənab nazir özü bu barədə brifinqlərində çox belə vurğuluyor. Mən o hissəsini unutmuşam. Bilmirəm, telefonlardan istifadə məktəb özü bu qərarı verməlidir ki, hə ya yox. Mən biləni səhv edə bilərəm. Bu cənab nazirin özünün tövsiyə xarakterli bildirdiyi məsələdir, amma çox sevindirici haldır ki, direktorlarımız bunu tövsiyə yox, bir məsuliyyət kimi, borc kimi özlərinə bilirlər və bir çox məktəbdə var. Mən bunu eşitmişəm və şəkillərində görmüşəm ki, buna ciddi nəzarət edirlər. Bəli, bəli, ciddi nəzarət edirlər buna. Və İngiltərədə də o London məsələsinə gələndə turistlərimiz və yaxud da hər hansısa bir məqsədən gedənlər düşünməsinə ki, Londonda dillərini inkişaf etdirirlər. Mən tam əksi olur. Mən elə sevinirdim ki, mən gedəcəm orada London accent öyrənəcəm. Heç elə deyil. Necə oldu bəs? Pakistan, Dirty Fiver, Ladies and Gentlemen. Ancaq o aksenti eşitdim. Yapon aksenti. O qədər ekspertlər var ki, kənardan. Bəli, bəli. Və siz ancaq, vəziyyət o yerə gəlb ki, Nərmixam, yəni bugün London özündə aksent kursları var. Bəli, mən də ölkədə bu işlə məşğulam. Kariyerada inkişaf etmək istəyən artıq getməlidir aksent kurslarına. Ədəbi Standard British Accent öyrənməlidir. Standart Britaniya aksenti. Yəni, o qədər fərqli mədəniyyətlərdən gələnlər var ki, o istər-istəməz, baxın, bir talış köklü bir insanla oturun, siz bir həftəyə istər-istəməz oradan hansısa amilləri götürəcəksiniz. Bəli, normaldır. Yerli Londonlularda artıq o kənar amilləri salıblar nitqlərinə, ona görə aksent kurslarına gedirlər. Hətta ən azı yaxşıdır ki, bunu tənzimləmək istəyiblər də. Bəli, bəli. Bu yoluna qoyublar. Bəli, bəli. Və deyərdim ki, ən kaprizli aeroportlardan, havalimanlarından da biridir London. Biz bir həftəlik getmişdik və Nərmixan, bizim ümumiyyətlə çox çamadan daşımaqla aramız yoxdur. Ən vacib həyati əhəmiyyətli əşyaları alarıq. Yoldaşımda bir bel çantası, məndə bir bel çantası vardı. Çox böyük bir sevinç hissi ilə daxil olmuşuq. Keçmişik, hər şey, prosedur, hər şey qutarıb. İndi aeroportu tərk etmək üzrə qafın ağzında bir polis saxladı ki, dayanın. Sizin niyə bir dənə çantanız var? Biz də birinci dəfə də səyahətə çıxırıq, böyük bir şok yaşayırıq. Deyirik ki, bunlar bizim ancaq ehtiyaclarımızdır. İş yerimizi soruşdu, aya nə qədər maaş alırıq soruşdu, valideynlərimizi soruşdu, harada yaşayırsınız soruşdu. Yəni, bir nəsil şəcərəsi çıxartdı bizdən. Nəyə görə az gəlmişsiniz? Belə az, bir ki, biz çox səyahət edəcəyik və çamadanlar bizə problem yaradacaq deyə belə az paltarlar. Niyə soruşurlar ki, onu? Nəsə əhəmiyyəti var? Bəli, bəli. Sanki elə bildilər ki, biz burada hansısa bir akt söyrətməyə gəlmişik, ziyanlıq edə bilərik, bizim məqsədimiz. Və yaxud ki, qala bilərik, ilişib qala bilərik. Hansısa, ölkəyə hansısa ziyan vermək məqsədi ilə gəlmişik. Ki, bəlkə elə bizim məqsədimiz bura turist kimi gəlmək deyil, hansısa bir yad cismi bura daşımaqdır. Ona görə biz çamadanla gəlməmişik. Və Cambridge-dən qayıdanda çox dadlı bir çiyələklə də qayıtmışdım. Ki, adətən mən gəzmişik, yəni təyyarəyə qidanı buraxırlar. Amma London aeroportunda o sadə bir çiyələk belə buraxmadılar. Hər şeyi, yəni bizdən... Qidaların hamısını. Bəli, bəli. Amma yetəri qədər ölkə gəzmişik, heç birində belə bir problemlə üzləşməmişik. Öncədən demişdilər ki, kaprizli bir aeroport. Aeroport. Bu qədər 20-dən çox şəhərdə olmuşsunuz da, elə dediniz, yadımda qalan belə oldu. Ən belə sizin üçün uyğun olan, sizin yaşamalı ola biləcəyiniz şəhər hansıdır? Olduğunuz yerlər arasında. İsveçrə. İsveçrədə olan şəhərlər. Mən ümumiyyətlə övladımın, bilmirəm övladım gələcəkdə haranı seçəcək, amma IB diplomu ilə çox istəyərdim ki, İsveçrə mühitində böyüsün. Onlar çox təbiətlə harmoniyadadılar. Mən bu yaxınlarda bu Singapur məsələsi gündəmdə olanda, hətta mən orada bir müddətlik müəllim kimi universitetlərdə fəaliyyət göstərməyi düşünürdüm. Mən gördüm ki, oranın havası mənim təbiətimə uyğun bir hava deyil. Çox bürkü və nəmişgənliyin olduğu bir ərazidir. Amma İsveçrə təbiəti çox möhtəşəm bir təbiətdir.
idi və az çirklənən mühitdi və ən əsası da təhsil baxımından mənim prioritetlərimlə üst-üstə düşür. İnsanın şəxsiyyət kimi özünü kəşfinə səbəb olur. Mənim həmişə tələbələrimə dediyim bir söz var. General yaradılıb çəkməçi kimi ölmək lazım deyil. Özünü kəşf etmək lazımdır. Bu Franz Kafka'nın məşhur hekayəsidir. Bir bəndəsini general yaradır, amma çəkməçi olaraq da vəfat eləyir. Çünki özünü kəşf edib, özünü tanımayıb da. Bax, İsveçə təhsil sistemi bunu vurğulur ki, təbiətin, tanrının, Allahın nəyə inanırsınızsa, o sizi nə cür yaradıbsa, onu kəşf edin, ortaya çıxardın. Təhsil... Öz şəxsiyyətinizi formalaşdırın, özünüzü kəşf edin. Bəli, bəli, bəli. Belə. Bəs cəmiyyət olaraq hansı cəmiyyət sizə daha yaxındır və sevdiniz o cəmiyyəti Singapur. Və nəyinə görə? Singapur cəmiyyəti. Fərqli mədəniyyətlərə dözümlülük, səmimiyyət, sadəlik, dürüstlük, bəli, cəmiyyət həmişə yaxşılardan ibarət olmur və biz bunu qəbul etməliyik. Amma orada sadəliyin... Singapurda? Triumfunu gördüm, bəli. Yəni, sadəliyin uğurunu, sadəliyin dəbdəbəsini, bu oksimoronu... Belə baxanda Avropalılar da çox sadədir də. Bir-iki şəhərə çıxmaq şərti ilə. Avropalılar egolu insanlardır. Hə. Amma Singapurda o egonu mən görmədim. Mən düz bir balaca Singapur tarixindən uzaqam. Avropada daima müharibələr nə qədər o sadəlik olsa da, keçmişə dönüb baxanda o daima torpaq üzərində gedən alış-verişlər, müharibələr böyük rol oynayıbdır da. Yəni, bugünkü Avropanın hansısa bir formada formalaşmağına. Yəni, o sadəliyin fonunda olan bəlkə də tarixi məsələlərdən doğan həmin o ego var. Bəli, amma bəli. Singapurda Singapurda bilmirəm bu qədər olub, onlar da keşli və yaxud da ki o qanlı bir tarix varmı ya yox, amma düşünürəm ki bir növ bu da təsir eləyir cəmiyyətin formalaşmağına. Mən elə gəlir ki, burada dinlərdə bir məsələ oynayır. Amma Singapurun da elə bir qanlı tarixi var. Onlar da müstəqillikləri üçün mübarizə aparıblar. Amma məncə bu şəxsiyyət və insan məsələsidir. Mərkəzdir. Bəli, insan faktorudur. Avropalılar onsuz həmişə belə egolu insanlar olublar. Və çağırışım budur ki, əziz valideynlər, övladlarınızı həyata hazırlayın, həyatda səyahətdir. Bu arada Bakı kəndlərini deyə bilmərəm, amma yolunuz Malayziyaya, Misirə, Abu Dhabiyə, Şarjaya düşsə, eləcə də Taylanda getmək istəsəz, mən tövsiyə edə bilərəm Air Arabiyanı. Proqramın, daha doğrusu yol əhvalatının sponsorudur Air Arabiya. Bakıdan Şri-Lankaya Air Arabiya ilə, Taylanda Air Arabiya ilə, Malayziyaya, Misirə, Abu Dhabiyə, Şarjaya komfortlu səyahət, o da Air Arabiya ilə reallaşır. Ətraflı məlumat və bron üçün 3w.arabiya.com saytına daxil olun və turizm şirkətlərinə müraciət edin. Air Arabiya ilə növbəti istiqamət haradır? Növbəti gün bu barədə danışacağıq. Və salam, bugünlük efirimizi burada bitirək.